Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Bugün sizinlə blastomer məsələləri haqqında danışmaq istəyirəm. Amma blastomer məsələlərinə keçmədən öncə blastomerlərin əmələ gəlməsinə qədər olan mərhələlərdən, Rüşeyn vərəqələrindən danışmaq istəyirəm. Bilirik ki, iki cinsi hüceyrənin birləşməsi nəticəsində, mayalanma prosesi nəticəsində zigot yaranır və zigot yarandığı andan başlayaraq parçalama mərhələsi baş verir. Yəni, zigotun bölünməsi baş verir. Zigot ilk iki bölünməsini uzuna, ondan sonra isə növbələşərək eninə uzunluğa olaraq bölünmə proseslərini keçirdir və bu zaman əmələ gələn hüceyrələr blastomerlər adlanır. Zigotun ilk uzunluğa bölünməsi nəticəsində iki blastomer əmələ gəlir. İkinci dəfə uzunluğa bölündükdə isə hər blastomer yenidən uzunluğa bölünür deyə nəticədə 4 blastomer əmələ gəlir. 4 blastomer artıq üçüncü dəfə eninə bölünmə keçirdirlər və bu zaman 8 blastomer əmələ gəlir. 8 blastomer hər biri uzunluğa bölünərkən 16, 16 blastomer eninə bölündükdə isə 32 blastomer əmələ gətirir. Beləliklə, get-gedə blastomerlərin sayı artır, amma onların ölçüsü kiçilir. Bunu belə təsəvvür edin ki, əlinizdə bir kağız parçası var və bu kağız parçasını bir neçə yerə bölməklə əmələ gələn parçaların sayı artır, amma onların ölçüləri kiçilirdi. Zigotun bölünməsi morula mərhələsinin əmələ gəlməsi ilə başa çatır və morula mərhələsində 16-32 blastomerdən ibarət olur. Bu zaman morula mərhələsindəki blastomerlərin sayı çox olsa da, onların ümumi kütləsi zigotun ümumi kütləsindən daha az olur. Bu, onunla izah olunur ki, zigot bölünərkən daxilindəki ehtiyat qida maddələrinin parçalanması hesabına bölünmə proseslərini həyata keçirir və bu zaman onların sintezi getmədiyinə görə ölçüləri kiçilir, say çoxalır, ümumi kütlə azalırdı. Yəni, ehtiyat qida maddələri parçalandığı üçün ümumi morula mərhələsinin kütləsi zigotun kütləsindən yüngül olur. Amma onların ölçüsü eyni ölçüdə olur. Yəni, morula mərhələsindəki bir yığın hüceyrə zigotla eyni ölçüdə olur. Və 16-32 blastomerdən ibarət olduğu halda biz buna morula dedik, amma bir daha bölündükdən sonra 64 blastomerdən ibarət blastula mərhələsini əmələ gətirir. Yəni, 32-64 blastomerdən ibarət blastula mərhələsini əmələ gətirir. Bu mərhələdə əmələ gəlmiş hüceyrlər bir cərgədə düzülərək mərkəzi hissəsindəki blastosel adlanan boşluğu əmələ gətirir və bir cərgədə düzülərək blastula mərhələsini əmələ gətirmiş olurlar. Blastula mərhələsindən sonra növbəti mərhələ qastruladır. Yəni, hüceyrələrin bir qisminin daxili çökməsi nəticəsində qastrula mərhələsi başlayır və bu zaman onlar daxilə çökərək iki Rüşeyn qatını əmələ gətirirlər. Endoderma və ektoderma. Bu mərhələdə inkişafını tamamlayan canlılara bağırsaq boşluqluları misal göstərmək olar. Onlar inkişafını qastrula mərhələsində tamamlayırlar. Yəni, iki qat Rüşeyn mərhələsində tamamlamış olurlar. Bundan sonra mezoderma qatının əmələ gəlməsi ilə ilkin neyrula mərhələsi başlayır və mezoderma qatı qat şəklinə düşüb formalaşanda artıq neyrula mərhələsində hesab olunur. Neyrula mərhələsindən başqa adla orqanogenez də deyilir. Bu mərhələdə orqanların əmələ gəlməsi başlayır deyə orqanogenez adlanır. Biz zigotun bölünməsindən etibarən 4 mərhələ müşahidə etdik. Morula mərhələsi 16-32 blastomerdən ibarət, blastula mərhələsi 32-64 blastomerdən ibarət, iki qat Rüşeyn mərhələsi qastrula və orqanogenez dediyimiz orqanların formalaşması baş verən mərhələ neyrula mərhələsidir. Və bunların əmələ gəlməsində 3 Rüşeyn vərəqi iştirak etdi. Ektoderma, endoderma və mezoderma qatları iştirak etdi. Bunların hər birindən müxtəlif orqanlar başlanğıc götürürlər. Bunları daha rahat necə yadda saxlamaq olar? Ektodermadan başlanğıc götürən orqanlar ətraf mühitlə təmas edən orqanlarımızdır. Sinir sistemi ətraf mühitin qıcıqlarına cavab verən sistemdir. Gözün torlu qişası reseptorlar burada yerləşir.
Ağız, anus, burunun epitelisi, epidermis, epidermisin törəmələri olan tüç, dırnak, caynaqlar, duyğu reseptorları, dişin üstünü örtən mina qatı bunlar ektoderma mənşəlidirlər. Mezoderma mənşəli olan orqanlar daha çox birləşdirici toxumadan əmələ gəlmiş orqanlar olurlar. Bunlara sümüklər, bağlar, əzələlər, qan damarları, qan, cinsiyyət sistemi, limfa sistemi, derma, dərinin piqatı, qarın örtüyü olan peritron, böyrəklər və s. Bunlar isə mezoderma mənşəlidirlər. Endoderma isə daxili orqanlarımız və vəziləri olur adətən. Xorda, həzm kanalının epitelisi, nəfəs borusu, bronxlar və ağciyərlərin örtük epitelisi, qaraciyər, mədaltı vəzi, CD kisəsinin epitelisi, qalxana bənzər vəzi və s. Bunlar da endoderma mənşəli orqanlardır. Hər üç rişeyn vərəqindən başlanğıc götürən toxuma istər ekto, endo və mezodermada olsun epitel toxumasıdır ki, hər üç rişeyn vərəqinin əmələ gəlməsində, daha doğrusu hər üç rişeyn vərəqindən inkişaf etmiş olur. Və diqqət etsəniz, dəridə ümumiyyətlə endoderma yoxdur, ektodermasi xarici epidermisidir, mezodermasi isə derma qatıdır, pi toxuması da həmçinin. Demək ki, dəri qatında da endoderma yoxdur. Bəs bunlar necə əmələ gəlir? 11-ci sinif dərsliyində verilmiş bu şəkil üzərindən bir qədər araşdırma aparaq. Zigot mayalanma baş verir uşaqlıq borusunda. Deməli, zigotun əmələ gəldiyi yerdə uşaqlıq borusudur. Çünki spermatozoidlər borunun sonuna qədər hərəkət edə bilir, amma heç bir halda yumurtalığa daxil olmurlar. Zigot ilk bölünməsini, iki bölünməsini uzununa, daha sonra eninə uzununa ardıcıl olaraq növbələşir. Burada şəkil üzərindən səhv qeyd olunub 4 blastomer yazıb, amma əslində burada 8 blastomer vardır. Və borunun sonuna çatana qədər artıq morla mərhələsində olur. Morla mərhələsində saysanız 16-32 blastomerdən ibarət olur. Və biz buna rüşeymə qədərki mərhələ deyirik. Morla mərhələsində borunun sonuna çatmışdır və bir daha bölünərək blastula mərhələsindən keçir. Bu zaman artıq uşaqlığa düşmüş olur. Bilirik ki, bu zaman rüşeym uşaqlıqda 2 gün müddətində üzür, özünə ən qalın divarı axtarır ki, yapışsın, yəni implantasiya olunsun. Şəkilə diqqət yetirsəniz, blastula mərhələsinin içərisində mezodermanın hüceyrələri əmələ gəlməyə başlayır. Bu, ona mezoderma qatının formalaşdığını göstərmir. Sadəcə, mezoderma hüceyrələri endoderma hüceyrələrindən daha əvvəl meydana gəlir. 2 gün üzdükdən sonra zigot, daha doğrusu blastula mərhələsində olan rüşeym, uşaqlığın ən qalın divarını taparaq implantasiya olur və bu zaman implantasiya olmuş vəziyyətində şəkilə diqqət yetirsəniz, bu andan etibarən bir rüşeyn vərəqinin içəriyə doğru çökməsi baş verir ki, endodermaya başlanğıc verən hüceyrələr əmələ gəlir. Deməli, endodermanın hüceyrələri mezoderma hüceyrələrindən daha sonra əmələ gəlir, amma qat formasına mezodermadan daha əvvəl düşür. Deməli, qat şəklində soruşsalar sizdən, birinci ektoderma qatı, endoderma qatı, sonra mezoderma qat əmələ gəlmişdir. Amma hüceyrələrinin əmələ gəlməsi ardıcıllığı ilə düşsək, birinci ektoderma qat əmələ gəlmişdir. Onun içərisində mezoderma qatının hüceyrələri vardır və daha sonra isə endoderma qatının hüceyrələri əmələ gəlir. Sadəcə endoderma daha tez böyüyərək qat şəklinə düşdüyündən biz qat olaraq birinci ektoderma, sonra endoderma, sonra mezoderma qatlarını göstərə bilirik. Yəni, desələr ki, buradan belə bir nəticəyə gəlmək olar ki, hidranın ektoderma və endoderma qatları arasında mezoderma hüceyrələr varmı? Var. Çünki onlarda artıq əzələ lifləri əmələ gəlmişdir. Sadəcə olaraq qat şəklində deyil, səpələnmiş hüceyrələr formasındadır. Zigotun bölünməsi müxtəlif canlılarda fərqli şəkildə olur. Dərisi tikanlılarda, ali məməllərdə və neştərçədə zigotun bölünməsi tam və əmələ gələn blastomerlərin ölçüsü bərabər ölçüdə olur. Amma
Tritonlarda və qurbağalarda zigot tam bölünsə də, əmələ gələn blastomerlərin ölçüsü qeyri-bərabər olur. Yəni, biri iri, biri xırda hüceyrələr olur. Hansı canlılarda ki, yumurta hüceyrə iridir və adi gözlə görmək mümkündür? Məsələn, ilk məməllər, sürünənlər, quşlar, balıqlar. Bunlarda sadəcə rüşeyim diski bölünür, sarılıq maddəsi ehtiyat qıda maddəsi olaraq qalır. Ümid edirəm ki, bura qədər olan hissələrdə bir sualınız qalmadı. O zaman keçək zigotun bölünməsi, yəni blastomer məsələləri dediyimiz məsələlərə. Bilirik ki, zigot özü də bir hüceyrədir və bu bir hüceyrə ilk bölünməsini uzununa keçirdir. Bir hüceyrədən, bunun içərisində zigot yazaq bu arada, bir hüceyrədən uzununa bölünmə keçirdikdən sonra ikisi əmələ gəlir. Sonra həmin bu iki hüceyrə özü uzununa bölünməyə məruz qalır. Bu zaman 4 blastomer əmələ gəlir. 2 uzununa bölünmə keçirdəndən sonra növbəti bölünmə eninə bölünmə olur ki, bu zaman 8 blastomer əmələ gəlir. 8 blastomer uzununa bölünməyə məruz qalaraq 16 blastomer əmələ gətirir. 16 blastomer özündən sonra eninə bölünməyə məruz qalaraq 32 blastomer və s. Baxın, bu şəkildə davam edir. Tutaq ki, bir dəfə də bölünsün, olsun 64 blastomer. Deməli, zigotun bölünməsi 2 uzununa ardıcıl mərhələdən sonra eninə uzundan növbələşərək davam edir. Zigot özü də bir hüceyrədir, lakin blastomer deyil. Məsələlərin şərtində bunu necə həll etmək olar bu tipli məsələləri? Məsələn, desələr ki, biz burada indi 6 dənə çubuq çəkmişik, 2 üstü 6, 64 edir. Yəni, zigotun ilk 6 bölünməsi nəticəsində əmələ gələn blastomerlərin sayı deyilsəydi, bölünmələrin sayını 2-nin qüvvətinə qoymaqla ümumilikdə blastomer sayını tapmaq olar. Nəyə görə 2-nin qüvvətinə qoyulur? Çünki bir hüceyrədən 2-si əmələ gəlir. 2 yerə bölündüyünə görə 2-nin qüvvətinə qoyaraq hesablayırıq. Bu tipli məsələləri bir neçə cümlə ilə eyni məsələ üzərində izah etmək istəyirəm. Məsələn, desələr ki, zigotun ilk 6 bölünməsi nəticəsində neçə blastomer bölünməyə məruz qalıb? Bakteriya məsələlərindən bilirik, infizorun hesablama məsələlərindən bilirik ki, bölünməyə məruz qalanı tapmaq üçün əmələ gələndən, yəni 64 blastomer əmələ gəlmişdir. Mən neçə blastomer bölünməyə məruz qalır dedim. Zigot hüceyrədir, amma blastomer deyil. Ona görə zigotu deyil. Başlayan blastomer sayı 2-dir. Əmələ gələn blastomerlərdən başlanğıc blastomerləri çıxmaqla neçə blastomer bölünməyə məruz qalar, onu tapa bilərik. Bəs desələr ki, neçə hüceyrə bölünməyə məruz qalır, o zaman əmələ gələn blastomerlərdən, yəni əmələ gələn hüceyrələrdən başlanğıc hüceyrəmiz bir dənədir, yəni zigot özü bir hüceyrədir. Hüceyrə deyilsə, əgər buradan zigotu çıxmış olacaq ki, burada da cavab edəcək 63. Neçə blastomer uzununa bölünməyə məruz qalıb desələr, uzununa bölünməyə məruz qalanlar 2, 4 blastomer eninə bölünməyə məruz qalıb, uzununa bölünməyə məruz qalan blastomer 2, üstə gəlinsin, 8 blastomer eninə bölünmədən əmələ gəlib, amma özündən sonra uzununa bölünməyə məruz qalıb. Demək, üstə gəlinsin, 8, 16 blastomer uzununa bölünmədən yaranıb, amma özündən sonra ki, keçirdiyi bölünmə eninədir. Ona görə də bunu deyil, götürməyəcəyik. 32 blastomer eninə bölünmədən əmələ gəlsə də, özündən sonra uzununa bölünüb və bir də 32-ni götürəcəyik. Toplam 42 blastomer uzununa bölünməyə məruz qalıb. Bəs uzununa bölünməyə məruz qalan hüceyrə deyilsəydi, nə olacaqdı? Hüceyrə sayları bilir ki, blastomerləri həm də hüceyrə sayılırlar. Zigot sadəcə hüceyrədir, blastomer deyil. Ona görə də 42 dənə uzununa bölünməyə məruz qalan blastomerin üzərinə bir də zigotun özünü gələcəyik. Çünki zigot da bir hüceyrədir və uzununa bölünməyə məruz qalır. Eninə bölünməyə məruz qalan blastomer sayı nə qədər olacaq? Eninə bölünməyə məruz qalan, baxın, bu 4. 4 blastomer özündən sonra eninə bölünməyə məruz qalıb. 16 blastomer özündən sonra eninə bölünməyə məruz qalıb. Deməli, burada eninə bölünməyə məruz qalan blastomer sayı
20'dir. Hüceyrə sayda desə fərq etməz, çünki zigot uzununa bölünməyə məruz qalır, eninə bölünmədiyi üçün həm hüceyrə desələr, həm blastomer desələr, bu hissədən tapacağıq eninə bölünməyə məruz qalanları. Neçə hüceyrə uzununa bölünmə nəticəsində əmələ gəlib desələr, 2 hüceyrə uzununa bölünmədən əmələ gəlib, 4 hüceyrə uzununa bölünmədən əmələ gəlib, 16 hüceyrə uzununa bölünmədən əmələ gəlib və 64 hüceyrə uzununa bölünmədən əmələ gəlib ki, 86 eləyir düz topladımsa əgər, 86 hüceyrə uzununa bölünmədən əmələ gəlib. Və desələr, neçə hüceyrə eninə bölünmədən əmələ gəlib? Eninə bölünmədən əmələ gələn bu 8 hüceyrədir. Üstə gəlinsin, bir də eninə bölünmədən əmələ gələn 32 hüceyrəmiz var idi ki, eninə bölünmədən əmələ gələn hüceyrələrin sayı 40 olmuş olacaq. Və desələr ki, neçə hüceyrə həm uzununa bölünməyə məruz qalıb, həm də özü uzununa bölünmədən əmələ gəlib? Bu cavab həmişə 2-dir. Çünki özü də uzununa bölünmədən əmələ gəlib və özündən sonra da uzununa bölünməyə məruz qalıb deyə zigotun neçə bölünməsi deyilsə də həmişə cavab 2-dir. Uzununa bölünmədən əmələ gəlib və uzununa bölünməyə məruz qalan hüceyrə sayı, blastomer sayı həmişə 2-dir. Çünki digər belə bir uyğunluğumuz yoxdur ki, özü də uzunlardan əmələ gəlsin və uzununa bölünməyə məruz qalsın. Belə, əziz izləyicilər, müəllimlər və şagirdlər, ümid edirəm ki, blastomer məsələlərinin hesablanmasında az da olsa köməyinizə çatacaq bəzi məlumatları əldə etmiş oldunuz. Bugünlük bu qədər. Gələn dərslərdə görüşənə dək. Sağ olun.